Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugün sizlərə yeni elektron kitabımı təqdim edəcəm. Və bu elektron kitabı iş saati ilə bağlıdır. Bu artıq ikinci iş saati ilə bağlı olan elektron kitabdır. Bu elektron kitabı iş vaxtının rejimi və iş vaxtından artıq vaxta işin tənzimlənməsi qaydaları ilə bağlıdır. Və mənim burada qeyd etdiyim hissələr əmək məcəlləsinin 95 və 96-cı maddələri ilə bağlıdır. Eləcə də 102 və 103 maddələr də burada öz əksini tapıb. Kitabın üz qabığı bu formadadır. Və ilk baxışdan gördüyünüz kimi iş vaxtının rejimin qaydaları hansı formadadır, onu burada qeyd etmişəm. Gördüyünüz kimi burada misallarda qeyd olunub və misallardan əlavə olaraq burada izahlar da var. Praktik nümunələr də qeyd olunub və əgər siz bu elektron kitabı əldə etmək istəyirsinizsə, o halda ekranda gördüyünüz elektron ünvana müraciət edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.